Azərbaycan şəxsiyyətinə salam. Gəlin yaşadaq. Bu cümlə bizi üçün çox vacib, məqsədli bir ifadə olmalı. Özdə nida işarəsi ilə. Söhbət nədən gedir? Sabah 25 mayda Diaspora İş Üzrə Dövlət Komitəsinin və Yaşad Fondunun təşkilatçılığı ilə Yaşad Marafonu təşkil edilir və bu marafonun məqsədi bütün Azərbaycanlıları bir yerə toplayıb, Qarabağ müharibəsində bizi qalib etmiş döyüşçülərimizə kömək məqsədi güdür. Bu istiqamətdə danışmaq niyyətimiz var. Ümumiyyətlə, bu marafonla bağlı çox məqamlar var ki, onlara aydınlıq gətirməliyik. Və elə indi eşidəcəklərinizi ətrafınızdakı Azərbaycanlılara. Fərq eləməz. Hamıya danışın. Xaricdə yaşayan olsun, Azərbaycanda yaşayan olsun. Fərq etməz. Ən əsası, biz sabah hamımız yenə də müharibədə olduğu kimi necə dəmir yumruq olduğumuzu göstərməliyik. Əkrəm Abdullayev, Azərbaycan Diasporuna Dəstək Fondunun icraçı direktoru, yalı intervyuda qulağımızdır və Əkrəm müəllimlə bu istiqamətdə danışmaq niyyəti var. Əkrəm müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Çox böyük və savad bir işin altına girirsiniz və məhz bu marafonla bağlı müəyyən məqamları sizdən birinci bilmək istəyirəm. Çox təşəkkür edirəm mən də, İlqar müəllim. Düzgün buyurdunuz, bizim Yaşad marafonunun da devizi bizə qələbəni yaşadanları gəlin birlikdə yaşadaq. Ümumiyyətlə, mən biraz keçmişə, yaxın keçmişə qayıtmaq istəyirəm. Ən maraqlı dövrümüzə. Bilirsiniz ki, bəli, Azərbaycan tarixində 44 günlük vətən müharibəsi tarixdə qalacaq bir hadisədir. Eyni zamanda bu, bizim 30 il həsrətində olan torpaqlarımıza qayıdış, 30 il bizim işğal altında qalan torpaqlarımızın 44 günlük bizim insanlarımızın sağlamlığı, əskərlərimizin, xalqımızın birliyi nəticəsində əldə etdiyi qələbənin bir bariz nümunəsi idi. Və bu dövrdə bilirsiniz ki, təkcə ölkəmizin içərisində, respublikamızda yaşayan vətəndaşlarımız deyil, Cənab Prezidentin dediyi kimi yumruq, dəmir yumruq ətrafında xaricdə yaşayan soydaşlarımız da birləşdilər, həmək oldular. Və mən dəfələrlə qeyd eləmişəm ki, bizim ön cəhbədə əskərlərimiz döyüşürdü, arxa cəhbədə xalqımız və xaricdə yaşayan soydaşlarımız döyüşürdülər. Bu müharibənin əsas məsələlərindən bilirsiniz ki, həm döyüşdür, eyni zamanda təbliğat mexanizmidir. Bu təbliğat mexanizmi ilə bizim xaricdə yaşayan soydaşlarımız müharibə dövründə çox ciddi məşğul oldular. Və bunun bariz nümunəsi kimi Cənab Prezident 31 dekabr 2020-ci ildə xalqımıza etdiyi müraciətdə də diasporanın fəaliyyətini çox yüksək qiymətləndirdi və müharibə dövründə diaspora Azərbaycan birliyinin bir nümunəsini göstərdi. Mən müharibə dövründə diasporanın fəaliyyətinə qısaca fikirləri yönətmək istəyirəm. Bilirsiniz ki, bizim ölkələr, demək olar ki, əksəriyyətində diasporamız yaşayır. Yəni, ta uzaq Avstraliyadan tutmuş, Kanadiya qədər, İslandiyadan tutmuş, Yaxın Şərqə qədər elə bir ölkə yoxdur ki, orada Azərbaycanlı olmasın. Və bu dövrdə bizim soydaşlarımız öz yaşadıqları ölkələrdə, siyasi dairələrə yönəlik, mətbuatında, deyək, bəzi şəhərlərdə beynəlxalq təşkilatlar mövcuddur, fəaliyyət göstərirlər. Onların qarşısında, onlara, yəni, bacardıqları qədər çalışdılar ki, bu müharibənin haqq müharibəsi, bizim torpaqlarımızın işğaldan azad olunmasını və bizim dədə-baba torpaqlarımıza qayıtması ilə bağlı məsələləri çatdırsınlar. Və buna da nail oldular. Bilirsiniz ki, o dövr biraz həm pandemiya baxımından ölkələrdə mövcud vəziyyət çətin idi, qapanmalar var idi. Amma yaşadıqları ölkələrin şərtlərinə uyğun olaraq biz bütün bu təbliğatdan, təbliğat vasitələrindən istifadə eləyib xarici o deyək partnerlarımızı, xarici o siyasət dairələrini bu məsələ ilə bağlı ətraflı məlumatlandırdı. Və yardım, iyanə məsələsi də elə bu müharibə dövründə meydana gəldi.
O dövrdə bilirsiniz ki, bizdə də pandemiya şərtləri, yəni qapanmalar var idi. Eyni zamanda müharibə apardığımız üçün ölkəmizin hava məkanı bağlı idi. Və soydaşlarımız çox israrla ölkəmizə gəlmək, yardım gətirmək və hansı bir formadasa xalqımızın yanında olmağını istəyirdilər. Amma sözsüz ki, bu tam formada mümkün olmurdu və bu dövrdə həm maddi baxımından xaricdə yaşayan bizim soydaşlarımız, eyni zamanda məişət, tibbi ləvazimat baxımından xeyli dəstək oldular xalqımıza. Və bildiyiniz kimi 8 dekabr 2020-ci ildə Cənab Prezidentin fərmanı ilə şəhid və fiziki sağlamlığını itirmiş qazilərə dəstək göstərmək üçün, onların problemini həll etmək üçün, dövlətə dəstək olmaq üçün Yaşad Fondunu təsis elədi, yaratdı. Və biz sonradan düşündük ki, bu işi daha geniş çərçivədə aparmaq və daha çox azərbaycanlılara bunu çatdırmaq məqsədi ilə belə bir xeyriyyə marafonu təşkil edirik. Və uzun aparılmış bir işdən sonra qeyd elədiyiniz kimi 25 May bu ilin, yəni 25 mayında saat 9-da Azərbaycan televiziyasında marafon həyata keçiriləcək və 29 apreldə bir start vermişik. O müddətdən sabaha kimi deyək ki, bütün fəaliyyətlər həyata keçirilib, amma soydaşlarımız, xalqımız elə bilməsinlər ki, bu 25-i yekunlaşacaq. Bu marafon davam eləyəcək, istənilən, bəli, vaxt xalqımızın yəni gec məlumatı olan soydaşlarımız marafonda yaxından iştirak eləyə bilərlər, iyanələrini verə bilərlər və bizə qələbəni yaşadanları yaşada bilərlər. Mən bir məqamı yenə də yadımıza salmaq istəyirəm. İstər Tovuz döyüşlərində, istərsə 44 günlük müharibədə xaricdə yaşayan diasporamızın üzvləri sözün əsl mənasında döyüşürdülər. Həm aksiyalarda iştirak eləmək, etiraz aksiyalarında Azərbaycan bayraqları, bizə dost olan ölkələrin bayraqlarının dalğalanması, hətta düşmənin bizə qarşı olan təxribatına verilən cavablar. Bir an belə Azərbaycandan kənarda yaşayan soydaşlarımızın biri belə sakit dayanmırdı. Çox görürdüm onları. Və bundan sonra məhz həmin o istiqaməti necə yönəltmək lazımdır ki, hər halda onun müəyyən siyasi məqamları var da, öz siyasəti var ki, həmin o hansı ki yüksək dalğadakı biz dayanmışdıq, həmin dalğa sönməsin. Əksinə, məhz bu həmin o marafon həmin o dalğanı biraz da şaha qaldırsın. Siz çox düzgün buyurdunuz. Həm Tovuz hadisələri, eyni zamanda 44 günlük Vətən müharibəsi dövründə bizim diasporanın, mən deyərdim ki, emosiyaları, yəni həməklik, digər, yəni birlik ideyası çox yüksək səviyyədə idi. Los Angeles-da bilirsiniz ki, çox ciddi bir erməni diasporasının kütlə ilə biz rastlaşmışdıq, yəni daha doğrusu soydaşlarımız rastlaşmışdı. Müharibə dövründə mən bir ölkəni faktı qeyd eləmək istəyirəm ki, Polşadakı bizim soydaşlarımız dinç piket, dinç nümayiş keçirdikləri anda ermənilərin silahlı hücumuna məruz qalmışdılar. Yəni, bu istənilən bir ölkədə, dövlətdə ola bilən bir hadisədir. Biz bu təhlükələri bugün də gözləyirik. Elə bir diaspora ilə, elə bir düşmənlə biz üzbəüzük ki, bu təkcə cəhbə bölgəsində deyil. Dünyanın istənilən ölkəsində bu təhlükə ola bilər soydaşlarımıza qarşı və biz buna hər zaman hazır olmalıyıq. Və çox düzgün buyururuz ki, bizim həmrəyliyimiz o dövrdə çox ciddi bir fazaya gəlib çatmışdı. Və bizim fikrimiz də ondan ibarətdir ki, bu həmrəylik təkcə hər hansı bir hadisə dönəmində olmasın. Bu, davamlı bir proses olsun və biz nə qədər həmrəy olarıqsa, nə qədər bir-birimizə dəstək olarıqsa, həm də burada Azərbaycan dövləti, Azərbaycan və diaspora birliyindən söhbət gedir. Bilirsiniz ki, Azərbaycan diasporası 20 il, 30 il bundan qabaqki diaspora deyil. Artıq çox ciddi şəkildə təşkilatlanıb diasporamız.
diasporanın nüfuzu artıp, harici ülkelerde yaşayan bizim soydaşlarımız artık müeyyen o ülkelerin siyasi proseslerinde iştirak ediyorlar. Bu çok ciddi bir meseledi. Hem bütün sahelerde yani olduğu kimi yani ülkemizin içerisinde aynı zamanda diasporamız da yaşadıkları vatandaşları olduğu ülkelerin bütün dairelerine diye ki iştirak edilmelidirler. Alakalı formada çalışmalıdırlar. Ve aynı zamanda da Azerbaycanlılıklarını unutmamalıdırlar. Ve Azerbaycan devletiyle, Azerbaycan halkıyla her zaman beraber bir çalışmalıdırlar. Ve bu bakımdan da bizim Yaşat Marafonu düşünüyorum ki müharibə dövründeki heyecanı bir daha tekrar etmiş olacağı ve bu heyecanı ben düşünüyorum ki marafon ve müharibə çerçevesinde değil. Her zaman yani biz bu meselelere halkımız bilir ki yardımseverdi, xeyriyyəçilik ənənələri hele keçen əsrin evvellerinden de mevcut olur ve bugün elə bir iş için biz toplanırıq diye ki marafon keçirdik ki bu bizim xalqımızın birliğini bir daha dünyaya nümayiş etdirəcək, göstərəcək. Məhz diasporanın müəyyən indi texniki bəlkə də ola bilsin, sualların bəlkə də texniki formada səslənə bilər, amma ASTV-də artıq sabahlarım saat 9-dan etibarən marafon başlayır və düzdür, biz bir qayda olaraq bu marafona daha çox bizim xaricdə yaşayan azərbaycanlılarımızın sıx toplanması istiqaməti yönəlsə də, hər halda ölkə vətəndaşları üçün də problem yoxdur. Yani onlar da qoşula bilər. Bunun texniki hansı müəyyən məqamları varmı ki, nə etsinlər, necə etsinlər, ola bilsin, kimsə hansı bir həqiqətən kömək eləmək istəyir, bilmir də hələ də, amma istəyir kömək eləsin. Çox sağ olun ki, belə bir imkanı sizlər də yaradırsınız. Çox düzgün buyurdunuz. Biz keçən bir ayda start verdiyimiz 29 apreldən bugünə kimi, bugün də davam edir və üzümüzə gələn günlərdə də bu proses davam edəcək. Biz diasporanı əsas qarşımıza məqsəd qoyduq ki, məlumatlandıraq. Bu proses nə cür olacaq, necə həyata keçəcək və insanlarımızın üzərinə düşən məsuliyyət nədən ibarətdir? Sözsüz ki, burada ən əsas məsələ aktiv iştirak eləməkdir. Yəni, mövqe bildirmək, münasibət bildirmək və bunların da sonunda insanların imkanlarına uyğun olarak iyanə etmək. Burada kimsə düşünə bilər ki, mənim iyanəm kiçik ola bilər, mənim imkanlarım zəifdir. Yəni, heç kim elə düşünməsin. O, bizim xalqımızın bir deyimi var da, dama dama gör olar. Hər bir kiçik iyanə düşünülməlidir ki, hansısa böyük bir problemin həllinə yaxından kömək ola bilər. Ona görə də biz Diaspora Dəstək Fondu, eyni zamanda Yaşat Fondu rəhbərliyi Yaşat Fondunun rəhbərliyi ilə də belə razılığa gəldik ki, xaricdə yaşayan soydaşlarımıza bank hesablarımızı, bilirsiniz ki, həm Yaşat Fondunun, həm də Diaspora Dəstək Fondunun ən sadə üsullarla belə köçürmə vasitələri internet üzərindən saytları vasitəsilə də onlayn həyata keçirə bilər. Yəni, heç bir insan əziyyət çəkib banka gedmədən, hansısa bir metodlardan istifadə etmədən, evində rahat oturaraq bir kart vasitəsilə bu ödəmələri həyata keçirə bilər. Yenə də təkrar eləyəm, imkanları daxilində. Və bu nəticədə Yaşat Fondu vasitəsilə bizim yaralı qazilərimizin birinci növbədə sağlamlıqlarına qovuşması, sonraki mərhələlərdə isə onların problemlərinin həllinə yönələcək. Eyni zamanda şəhid ailələrimizin, onların övladlarının təhsil məsələləri var, məişət şəraitlərinin yaxşılaşdırması və digər problemlərin, ən deyək ki, aktual olan problemlərinin həllinə yönələcək. Və bir məqam da var. Bəlli məsələ ki, düşmən yatmır, əksinə, hətta biz belə marafon keçirdəndə belə onların hansısa bir təxribatı addımlarına ilə də rastlaşmaq mümkündür. İstisna olunmur. Bu sualın bir tərəfi. İkinci bir tərəfi isə, düzdür, müharibə dövründə mən qətiyyən onunla rastlaşmadım, hamı bir yerdə idi, amma sonradan hər halda hansısa yenə də bir fikirə uyurlar və onlarda belə təəssürat yanır ki,
Axı biz necə bilək ki, bizim köçəcəyimiz pul, müəyyən məbləğ həqiqətən də istiqamətinə xərcləndi və getdi həmin lazımı formada istifadə olundu. Bu sanki onların özü bir növ, demirəm hamısı da, bir növ inamsızlıq yaradır və düzdür, pulu vermək istəyir, amma bilmir neynəsin, necə eləsin. Düzgün məsələyə toxunursunuz. İlk növbədə təxribat məsələsinə. Sözsüz ki, biz bunu gözləyirik bugün də, hər hansı bir təxribat ola bilər, amma şükürlər olsun ki, hələ bugünə kimi elə bir təxribatla rastlaşmamışıq. Görünür, müharibədən sonra onların aldığı zərbələr hələ onların müəyyən aktiv fəaliyyətə qoşulmaqlarına imkan verir. Bəli. İkinci məsələ yardımlarla bağlı, yardımların şəffaflığı ilə bağlı. Bilirsiniz ki, Yaşad Fondunun Himayəçilər Şurası müxtəlif təbəqələrdən formalaşıb. Ən çox da ictimaiyyət nümayəndələri. Orada eyni zamanda 2 nəfər də diaspora nümayəndəsi var. Hörmətli Cahangir Novruzov və Danimarkadan Məsud Aşina. Və ölkəmizin içərisində qeyri-hökumət təşkilatları, parlamentin nümayəndələri və s. Düşünürəm ki, heç bir vətəndaşda və iyanə edən insanda bu məsələlərə şübhə olmamalıdır. Ona görə ki, bu məsələ bizim müqəddəs işimizdir. Yəni, necə biz müharibədə hər bir insanın müqəddəs borcu idi ki, döyüşsün, yardım eləsin, hansısa formada bu prosesdə iştirak eləsin ki, ölkəmizin torpaqları işğaldan azad olsun. Bu məsələ də, yaralı və qazi və şəhid ailələrinə dəstək məsələsi də müqəddəs bir məsələdir. Heç kimin ağlına belə gəlməsin ki, orada nəsə başqa bir hadisə və yaxud da başqa bir hal ola bilər. Yaşad Fondunun bilirsiniz ki, internet səhifəsində yığılan vəsait və o vəsaitin məqsədli xərclənməsi tam şəffaf formada açıq göstərilib. Yəni, istənilən adam həm özünün etdiyi vəsaiti görə bilər, eyni zamanda vəsaitin bütövlükdə xərcləndiyi sahəni də görə bilər. Və başqa bir tərəfi var ki, Himayəçilər Şurası vətəndaş cəmiyyətinin üzvlərindən formalaşır və istənilən iyanə etmiş və ya etməmiş bir şəxs, yəni hər bir adam sorğu göndərib fondun fəaliyyəti ilə bağlı suallarını verə bilər və şəffaf cavabını da alacaq. O ki, qaldı Diaspora Dəstək Fonduna, biz müharibə dövründə bizə bəzi iyanələr olundu ki, bunu ailələrə biz çatdıraq. Bu da tam şəffaf formada həyata keçirildi. Vəsaitlər, deyək ki, kartlar vasitəsilə dağıdıldı və müəyyən bugün də bəzi iyanələr, yardımlar davam edir. Misal üçün, bu yaxınlarda Rusiyadan böyük bir əlil arabaları biz aldıq və onu bugünə kimi ehtiyacı olan əlillərə, ehtiyacı olan ailələrə veririk. Məişət, tibbi ləvazimatda, yəni bunun çərçivəsi biraz böyük idi və müxtəlif formada kimin ərzaqdan beləsinə bizim soydaşlarımız müharibə dövründə Azərbaycana göndərdilər. Yəni, kimin gücü nəyə çatırdı, onu göndərdi ki, bəlkə onun göndərdiyi o yardım hansısa bir sayı. Sözsüz ki, onların hər birinin öz yeri var idi, öz köməkliyi var idi və ona görə də biz efir vasitəsi ilə də bir daha o insanlara, xalqımıza, soydaşlarımıza təşəkkür eləmək istəyirik ki, passiv olmadılar, aktiv fəaliyyət göstərib xalq, diaspora, dövlət, diaspora birliyinə nail oldular. Mən minnətdarım sizə Şəhrəm əm. Çox sağ olun, gəlir və görə və həqiqətən çox ağır, amma eyni zamanda ağır olduğu qədər bir savad işin altına girmişsiniz. Allah köməyiniz olsun. Amin, hər birinizə. Uğurlar. Təşəkkür edin. Təsəvvür edin ki, sabah, hələ sabahı götürürəm də, məhz marafon başlayanda, yenə edirəm, axşam saat 9-da Astrada marafon başlayıb. Təsəvvür edin ki, hər dəsa bir təqribən 20 milyon Azərbaycanlı, çox yox, 1 manatdan marafona pul çöşür. Bu eləyir 20 milyon manat. 1 manatdan ayrə. Bunu dollara çevirsək, bunu avroya çevirsək, həmin o birin yerdə 3 olsa, 5 olsa,
təsəvvür edin də biz nə qədər bizim yaralılarımıza və şəhidlərimizə, qazilərimizə kömək eləmiş oluruq. O ki, qaldı kimsə deyirsə ki, yox, mən inanmıram, mən sadə bir misal çəkim. Şəhid olmuş əmim oğlunun adını həmin o saytdə tapdım və onun uşaqlarına edilmiş yardımların qəpiyinə qədər hara, hansı məqsədə, necə istifadə olunduğunu gördüm. Bu fond, bu marafon həqiqətən də bizim qazi və şəhidlərimizin köməyi üçün nəzərdə tutulmuş bir addım atır. Diaspora Fondu Dövlət Komitəsi ilə bir yerdə və biz hamımız bu istiqamətdə sabah bir addım atmalıyıq. Addım 2, 3, 5, 10, 100, 50 də ola bilər, fərq eləməz. Amma mütləq sabahları bu istiqamətdə biz addım atmalıyıq. Gəlin yenə də 44 gündə olduğu kimi dəmir yumruq olaq. Salamat qalın, əsas odur.